sənin üçün heç darıxmıram. Heç bilmirəm, sevgim üçün gündüzsən ya gecəsən. Daha şəkillərinə düşən göz yaşlarım üzünü silib artıq. Üzündə baxışların yox olub, görünmür daha necəsən. Yox olursan, yadlaşırsan yavaş-yavaş xəyalımda. Cizgilərini birləşdirməyə çalışdıqca itirsən. Sonuncu kəs hansı kəlməni işlətmisən deyə çağırır qulaqlarım. Daha bitdi. Sağollaşıb getdiyin kəlməni də itirsən. Kəlməni də bitirsən. Getdiyin yollarına çəkirəm gözlərimin şəklini. Bir də fırçam boyayıb kölgəni. Qara rəngdədir. Darıxmaq da körpü kimidir. Gah aparır, gah gətirir. İtirib sən deyilən əmanətin izlərini. Bilmir hansı səmtdədir. İnandığım inancımda inanmıram sənli sənə. Daha örtüm pəncərəni. Külək pıçıldayır mənə. Yalan, ümidlər nağılın danışacaq şirin-şirin. Mənsə aldanacam ona. Gözlərimi döyəcəm yenə. Daha sənin üçün heç darıxmıram. Vallah, daha sənin üçün heç darıxmıram.